yayımı Baksel'in desteğiyle izleyirsiniz. Bugün Abşeron Otelinde Beynəlxalq Futbol Könüllülüyü Forumu keçirilib. Forumda AFFA'nın prezidenti Rövnəq Abdullayev, AFFA'nın birinci vitse prezidenti Rauf Əliyev, Gənclər və İdman Nazirinin müavini İsmail İsmailov, Təhsil Nazirinin müavini Ceyhun Bayramov, tanınmış İtalyalı futbolçu, tədbirə forumun səfiri qismində dəvət olunmuş Gianluca Zambrotta, 8 xarici ölkəni təmsil edən beynəlxalq səviyyəli spikerlər iştirak ediblər. Aparıcı tədbiri açıq elan edib, forumun gündəliyi barədə məlumat verdikdən sonra UEFA'nın baş katibi Gianni Infantino'nun forum iştirakçılarına video müraciəti nümayiş etdirildi. Gianni Infantino müraciətində könüllülərin futbol turnirlərinin və tədbirlərinin təşkilində xüsusi rola malik olduğunu qeyd edərək, Beynəlxalq Futbol Könüllülüyü Forumunun böyük əhəmiyyət kəsb edən tədbir olduğunu bildirib, foruma öz işində uğurlar arzulayıb. AFFA'nın baş katibi Elxan Məmmədov çıxış edərək tədbir iştirakçılarını salamlayıb, mötəbər futbol turnirlərində könüllülərin rolu barədə danışıb. O qeyd edib ki, könüllülük təkcə gənc nəsli əhatə edən fəaliyyət sahəsi deyil, ayrı-ayrı ölkələrdə təşkil olunan idman və digər sferalar üzrə tədbirlərdə müxtəlif yaş qrupuna aid könüllülərə rast gəlmək mümkündür. Gənclər və İdman Nazirinin müavini İsmail İsmailov, Təhsil Nazirinin müavini Ceyhun Bayramov öz çıxışlarında könüllülüklə bağlı müsbət fikirlər səsləndirib. Bu prosesin gənclərin səmərəli fəaliyyət göstərməsinə və təhsil məsələlərinə faydalı olduğunu qeyd ediblər. Sonra söz Gianluca Zambrotta'ya verilib. Hər birinizi salamlayıram. Bugünkü tədbirə dəvət olunduğum, bu forumun səfiri seçildiyim üçün çox sevinir və bundan böyük qürur hissi keçirirəm. Həyatın bütün sahələrində gənclər xüsusi rola malikdir. Gənc yaşlarımda futbolla bağlı bir sıra uğurlar qazanmışam. Futbolçu kimi ən böyük uğurum 2006-cıda keçirilmiş dünya çempionatının qalibi olmağımdır və o zaman bu günlə müqayisədə daha gənc idim. Biz bu uğura komanda olaraq bir məqsəd ətrafında sıx birləşməklə nail olduq. Könüllülük də bu işlərin bir parçasıdır. Burada da birlikdə hərəkət etmək, məqsədə doğru birgə addımlamaq vacib şərtlərdəndir. Bugün bütün futbol oyunlarında könüllülərin fəaliyyəti xüsusi əhəmiyyət daşıyır. Ümid varam ki, bu forum Azərbaycanda könüllülərin bundan sonraki fəaliyyətinin istiqamətləndirilməsi baxımından çox faydalı olacaq. Çıxışlar başa çatdıqdan sonra müxtəlif ölkələrdən dəvət olunmuş beynəlxalq səviyyəli spikerlərin iştirakı ilə məşğələlər keçirilib.